Əməkdar artist Aygün Beylər vəfat edib. Axşam azından əldə etdiyi məlumata görə, o, bu gün Ankara'da müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Xəbəri axşam aza onun yaxın dostu, əməkdar artist Çingiz Əhmədov təsdiqləyib. Prodüseri Raminlə danışırdım. Vəziyyəti yaxşı deyildi. İndi dedi ki, vəfat edib. Nəşini bu gecə Bakıya getirəcəklər, deyə aktyor əlavə edib. Qeyd edək ki, Aygün Beylər müalicə almaq üçün bir neçə gün əvvəl Ankara'ya yollanıb.